Rusiya prezidenti Vladimir Putinin qismən səfərbərliyi qərarı rusların kütləvi şəkildə xaricə yollanmağa çalışmasına səbəb olub. Moscow Time nəşri bilet satan şirkətlərə bu barədə sorğu göndərib və məlum olub ki, ölkədən çıxış üçün aviabiletlərin qiyməti 90-250 min rubla, təxminən 2527-7021 manata qədər yüksəlib. Qeyd olunub ki, sentyabrın 21-də İrəvan və İstanbula birbaşa uçuşlar üçün bütün biletlər satılıb. Artıq sentyabrın 22-sində Türkiyənin paytaxtına birbaşa uçuşlar üçün biletin qiyməti 82-86 min rubldan təxminən 2303-2415 manat, köçürmələr isə 47 min rubldan başlayır. Paytaxtdan İrəvana da yaxşı halda 86 min rubla getmək mümkündür. Bununla belə, Aviasales göstərir ki, cümə axşamı Ermənistan paytaxtına birbaşa uçuş yoxdur. Bildirilib ki, Tiflis və Bakıya aviareyslərin qiyməti də kəskin bahalaşıb. Gürcüstana ən qısa uçuşlar təxminən 115 min rubla, Azərbaycana isə 248 min rubla başa gəlir. Eyni zamanda bugün artıq Bakıya bilet yoxdur. Qeyd olunub ki, Google'un Rus segmentində Rusiyanı hara tərk etmək lazımdır sorğusu pik həddə çatıb. Bu, Putin və Şoygunun səfərbərliklə bağlı müraciətindən dərhal sonra baş verib. Ən çox bu mövzu sərhəd Belqrad vilayətinin sakinlərini maraqlandırır.